Bakı Dövlət Universitetində Dünya Azərbaycanlılarının Həmrəyliyi Günü münasibətilə toplantı keçirilib. Tədbirdə universitetin müəllimləri, ziyalılar, millət vəkilləri iştirak ediblər. Rektor Abil Məhərəmov Dünya Azərbaycanlılarının Həmrəyliyi Gününün özəlliklərindən danışıb. Yaşadıkları ölkə, yerləşdikləri məkan fərqli olsa da, vətənləri bir, dinləri eynidir. Bu günlər hər kəsin nəzərləri və ürəkləri vətənlə birgə döyünür, inkişaf edən regionun liderinə çevrilən yurdlarına baxır, öyünür və fəxrlə deyirlər ki, biz Azərbaycanlıyıq. Çıxış edən digər ziyalılar da 50 milyonluq Azərbaycanlının birlik və həmrəyliyindən bugünün əhəmiyyətindən danışıblar.